Aqil Abbas milletvəkili Milli Məclisdə çıxış edib, çıxışı da narazılıqla qarşılanıb. Tələbələr üçün deyib ki, 3 ay avaralanmaqdansa getsinlər Qarabağda işləsinlər. Ay Allah, bizim millət vəkilləri özlərini nə hesab edir? Siz necə tələbələri belə təhqir edirsiniz, Aqil müəllim? Olar belə tələbələrə demək avaralanmaq. Onların o 3 ay var, onların halal haqqıdır, onlar dincəlməlidir, dincəlməsinlər. Harda avaralanırlar? Valideynlərinin yanına gedəcəklər, bölgələrə gedəcəklər, kəndlərinə gedəcəklər. Nə bilim, o da valideyn, bir çoxları valideynlərlə bir yerdə torpaqları var, təsərrüfatları var, çalışacaqlar. Onların da yuxuya ehtiyacı var. Bəziləri 11-ə qədər yatacaq, günortada, səhərdən 11-ə qədər, gecədən 11-ə qədər, sonra duracaq, təkrar valideynlərinə kömək edəcək. Millət vəkili Aqil Abbas Milli Məclisdə dedi ki, 10.000 tələbə az deyil, 2 ay avaralanmaq əvəzinə, mən 3 ay dedim, 2 ay. Gedib yayda Qarabağda könüllü şəkildə inşaatlarda fəhləlik eləsinə, tələbəni yay tətilinə avaralanma kimi xarakterizə etməyin bir kənara qoyaq. Geridə qalmış universitet tələbəsinin gəncləri 10 ay avara etmədiyini fərz edək. Başqa məsələyə baxaq. Təqribi sosial şəbəkələrdə tənqid olunan kimi fikirlərini inkar etdi. Təhrif ediblər dedi. Halbuki video çarxı var. Məhz yuxarıdakı kimi danışıb. Yəni tələbələr 2 ay avaralanmasınlar, getsinlər Qarabağda işləsinlər. Deyirəm, bizim belə maraqlıdır bizim millət vəkilləri. Biri deyir, mən gilas alıb yeyə bilmirəm, ürəyim ağrıtdı, tez tələsik 1 kilo, 2 kilo gilas düzəltdim ki, Fəzail müəllim aparımı çatdırıb. Üstündən 10 gün keçmədi, onun sərvəti, siyasi tərtib etdilər və ictimailəşdirdilər. Mən 3 gün, 4 gün komaya düşdüm. Amma kişi, bunun bu qədər sərvəti var, bu niyə görə belə gilas alıb yeyə bilmir? Digəri dedi, gedib soğan yığsınlar, digəri dedi, gedib müəllimlər axşamlar sürücülük etsin, pul qazansınlar. Hansı birisini deyək, qadınlarımız bu günlərdə millət vəkili Könül xanım, elə Könül xanım yox, Fəzail müəllimin qızı, Ağamalının qızı, o da bir yanlış, ümumiyyətlə yanlışdan da yanlış ifadə işlətdi. Yanlış ifadələr işlətmək nəyə lazımdır? Çalışın ki, elə uşaq pulu ilə bağlı ki, niyə görə uşaq pulu verilməlidir, onda kişilər tənbəl olur, kişilər o uşaqların haqqıydı da, halal haqqıdır və digərləri. Ona görə Aqil müəllim, o tələbə deyirsiniz, gedib avaralanacaq 2 ay. O 2 ay onların halal haqqıdır da, dincəlməlidirlər. Biz onlara necə deyə bilərik ki, siz gedib avaralanacaqsınız? Valideyninin yanına gedəcək. Gedib valideyninin pişirdiyi şorbadan, nə bilim, küküdən, pomidor yumurtasından, elə 3 bacı dolmasından, küftəsindən, bozbaşından yeyəcək, dincələcək 2 ay. Güc toplayacaq.